Bakının ev sahibliyi ilə 6-cı Qlobal Bakı forumu öz işinə başladı. Ondan çox ölkənin prezidenti, baş naziri, xarici işlər nazirlərinin, eləcə də Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin üzvü olan 52 ölkəni təmsil edən sabiq dövlət və hökumət başçılarının, beynəlxalq təşkilat rəhbərlərinin 500-dən çox heyəti foruma qatıldı. Sadəcə 6-cı dəfədir ki, keçirilən forum bəşəriyyətdə maraq doğuran qlobal xarakterli məsələlərə dair geniş spektrli dialoqlar, fikir mübadilələri və müzakirələr aparmaq məqsədi ilə hər il tanınmış dövlət xadimlərini bir araya toplayan mötəbər tədbirdir. Bu mötəbər tədbir bu gün də insanları bir yerə cəm etdi. Forum iştirakçıları inklüziv cəmiyyətlərin qurulması üçün fərqliliklərin aradan qaldırılması mövzusunun müzakirəsinə toplaşdılar. Forumda çıxış edən prezident İlham Əliyev tədbirin əhəmiyyətini xüsusi vurğuladı və dedi ki, bunu tədbirdə iştirak edən qonaqların sayı və tərkibi də təsdiqləyir. Son illər paytaxtın bir çox beynəlxalq tədbirlərə ev sahibliyini etdiyini deyən dövlət başçısı, ölkəmizdə bütün xalqların sülh və mehribanlıq şəraitində yaşadığını, inklüziv cəmiyyətlərin qurulmasının dünya qarşısında vacib məsələ olduğunu diqqətə çatdırdı. Ölkə başçısı Dağlıq Qarabağ münaqişəsi barədə də forum iştirakçılarına məlumat verdi. Ermənistanın Azərbaycan torpaqlarının 20%-ni işğal etdiyini, 1 milyondan çox insanı məcburi köçkünə çevirdiyini, Xocalı soyqırımını törətdiyini, münaqişənin həlli ilə bağlı qəbul edilən qətnamələrin hələ də Ermənistan tərəfindən icra edilmədiyini dedi. Status quo-nun qəbul edilməz olduğunu deyən prezident onu da xüsusi vurğuladı ki, münaqişələrin mövcudluğuna baxmayaraq Azərbaycan inkişaf edir. Dövlət başçısı ölkəmizin regional əməkdaşlığının inkişafına töhfə verdiyini də söylədi. Azərbaycan, Gürcüstan, Türkiyə ilə birgə Bakı-Tiflis-Ceyhan neft kəməri, Bakı-Tiflis-Ərzurum qaz kəməri layihələrinin uğurla həyata keçirilməsindən danışdı. Onun sözlərinə görə hazırda 7 ölkəni birləşdirən Cənub Qaz Dəhlizi layihəsi uğurla icra olunur. Bu layihəyə 40 milyard dollar sərmayə qoyulacaq. Boru kəmərləri Avropanın enerji təhlükəsizliyinin gücləndirilməsinə öz töhfəsini verəcək. Prezident vurğuladı ki, Azərbaycan Avropada bəzi ölkələrin neftə tələbatının 40%-ni təmin edir və bu il Şahdəniz 2 fazası istifadəyə veriləcək. Sitat, biz inanırıq ki, yaxın tarixdə bu fazanın açılışını edəcəyik. Bakıda keçirilən beynəlxalq tədbirlərdən, Avropa və İslam həmrəyliyi oyunlarından söz açan Prezident İlham Əliyev bu tədbirlərdə müxtəlif millətlərin nümayəndələri, fərqli fikirli insanların bir araya gəldiyini dedi. Prezident bu il Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin qeyd ediləcəyi barədə də forum iştirakçılarını məlumatlandırdı. Sitat, müstəqilliyi qorumaq onu qazanmaqdan daha çətindir. Bugün Cümhuriyyətin qurucuları Azərbaycanı görsələr fəxr edərdilər. Biz də Cümhuriyyətin qurucuları ilə fəxr edirik. Forumda Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin ideya və dəyərlərinin təbliğində xüsusi fəallıqları ilə seçilən şəxslərə Mərkəzin Qəyyumlar Şurasının qərarı ilə Nizami Gəncəvi Beynəlxalq mükafatları da təqdim olundu. Azərbaycanın birinci xanımı, birinci vitse-prezident Mehriban Əliyeva elm, təhsil və mədəniyyətin inkişafı ilə bağlı qlobal layihələrin icrasındakı roluna görə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin mükafatına layiq görüldü. Mərasimdə çıxış edən birinci vitse-prezident Mehriban Əliyeva bildirdi ki, o bu mükafatı həm də Heydər Əliyev fondunun fəaliyyətinə verilən qiymət kimi qəbul edir. Heydər Əliyev fondu 14 ildir elm, təhsil və sosial sahələrdə layihələr həyata keçirir. Prezident isə dostluq ordenlərini təqdim etdi. UNESCO-nun xoşməramlı səfiri Mariana Vardunoyanis Azərbaycanla Yunanistan arasındakı dostluq əlaqələrinin inkişafındakı xidmətinə görə bu mükafata layiq bilindi. Bu ordenlə daha bir nəfər, Azərbaycan-Qazaxıstan arasındakı dostluq əlaqələrindəki xidmətlərinə görə Beynəlxalq Türk Akademiyasının prezidenti Darhan Qıdırəli də təltif olundu. Bugünkü forum panellərlə davam etdi. Forum işini martın 18-də yekunlaşdıracaq. Afət olmanızı və yaxın.